Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Bugün də ARB xəbər komandası olaraq sizlər üçün bir-birindən maraqlı və fərqli xəbərlər hazırlamışıq. Odur ki, qarşıdakı dəqiqələrdə hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekranlara yaxın əyləşin və hər zaman kimi qısa xəbər başlıqlarına mütləq nəzər salın. Gəncədə bir sıra sosial obyektlərə baş çəkən birinci vitse-prezident sakinlərlə görüşdü, onların problemləri ilə maraqlandı. 55 illik tarixində ən vacib Münhen Təhlükəsizlik Konferansı başlayır. Forumda iştirak edən Elmar Məmmədiyarovun Ermənistanlı həmkarı ilə görüşü gözlənilir. 24 apreli Fransa təqvimində qondarma erməni soyqırımının anım günü elan edəcəyini deyən Macron, şirin vədin arxasından Ermənistana səfərə hazırlaşır, özü də cəmi 4 aylıq fasilə ilə. Moskvada Azərbaycanlıya məxsus restoranda baş verən kütləvi davada ondan çox insan yaralandı. Çeçenlərdən ibarət dəstənin əsil niyyəti üzə çıxdı. Tələbələr arasında minimum təqaüd 75 manat olacaq. Məbləği artırmaq hər kəsin özündən asılır. Təhsil naziri rəqəmləri açıqladı. Oğlan yoxsa qız? Bəzi valideynlərin hamiləliyi bu sualla planlaşdırması rəqəmlərdə əksini tapdı. Faiz göstəriciləri bir-birindən xeyli uzaqlaşdı. Səbəblər ARB xəbərdə. Bakıda təhlükəli yolların adları açıqlandı. Hansı yollara çıxarkən daha ehtiyatlı davranmalıyıq? Orta məktəblərə təhsil robotları gəlir. Şagirdlərə birbaşa robot düzəltməyə imkan verəcək məşğələlər yaxın zamanda bütün ölkəni əhatə edəcək. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Sabirabad və Salyan rayonlarında yerləşən qış otlaqlarında meliorativ tədbirlərin davam etdirilməsi məqsədi ilə Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə 30 milyon manat ayrılması haqqında sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə 50 min nəfərin yaşadığı 16 yaşayış məntəqəsini birləşdirən Tovuz rayonunun Qovlar, Əyyublu, Alakol, İbrahim Hacılı, Yanıqlı, Ağacqala, Qoşdərə, Çoban Sığınaq, Yoğunbulaq, Sarıtalı avtomobil yolunun tikintisinin davam etdirilməsi ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 3,3 milyon manat ayrılıb. Birinci vitse-prezident Mehriban Əliyeva Gəncəyə səfəri çərçivəsində bir sıra sosial obyektlərə baş çəkib. Şəhər sakinlərlə görüşən Mehriban Əliyeva onların problemlərini dinləyib. Səfər zamanı İmamzadə dini kompleksi ziyarət olunub. Məlumat verilib ki, 8-ci əsrə aid tarixi memarlıq abidəsində aparılan yenidən qurma işlərindən sonra bura bütün müsəlman dünyasından ziyarətçilər gəlməkdədir. Birinci vitse-prezident Nizami Aydın adına 18 nömrəli tam orta məktəbdə olub. 640 yerlik tədris ocağında 795 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 56 nəfərdən ibarət pedaqoji heyət məşğul olur. Birinci vitse-prezident uşaq evinə də baş çəkib. 2 mərtəbəli binada 4 yataq otağı, psixoloq, həkim, kompüter, əmək və istirahət otaqları, mətbəx və yeməkxana, böyük idman zalı var. Burada 68 uşaq tərbiyə alır. Onların təlim tərbiyəsi ilə 50 nəfər məşğul olur. Bilin ki, siz bizim ölkəmizin gələcəyisiniz. Siz mənim üçün çox əzizsiniz. Sizin əsas vəzifəniz ondan ibarətdir ki, yaxşı oxuyasınız. Birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Mircəlal Paşayevin ev muzeyində də olublar. Muzeyin Gəncədə fəaliyyət göstərməsi təsadüfü deyil. Çünki Mircəlal Paşayev Cənubi Azərbaycanda anadan olsa da taleyi onu qədim Gəncəyə gətirib çıxarıb. Mircəlal Paşayevin uşaqlıq, gənclik və tələbəlik illəri, pedaqoji və ədəbi fəaliyyəti, ailə həyatı xronoloji ardıcıllıqla muzeyin ekspozisiyasında əksini tapıb. Hazırda eksponatların sayı 300-dən artıqdır. Səfər çərçivəsində birinci vitse-prezident 32 nömrəli körpələr evi uşaq bağçasına baş çəkib. 280 yerlik bağçada 4 qrup üzrə 75 uşaq tərbiyə alır. Bağçanın yerləşdiyi bina 1985-ci ildə inşa edilib. Hazırda bu məktəbə qədər təhsil müəssisəsində əsaslı təmirə ehtiyac yaranıb. Mehriban Əliyeva körpələr evi uşaq bağçasının yenidən qurulmasının qısa zamanda və keyfiyyətlə həyata keçirilməsinin vacibliyini vurğulayıb. Birinci vitse-prezident Mehriban Əliyeva və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Gəncənin görməli yerlərindən biri olan Xanbağı Mədəniyyət və İstirahət Parkında sakinlərlə görüşüblər. Uşaqla burada olmağa və əsas məqsədim də ondan ibarətdir ki, mən bir neçə məktəblərə baxdım, uşaq bağçalarında oldum, uşaq evində oldum. Yəni,
o sahələrdəki hələ problemlər var, həllini tapmayıb. Mən bilmək istəyirəm və ardıcıl olaraq onlar hamısı həllər. Çox sağ olun. Çox sağ olun. Bugün 55-ci Münhen Təhlükəsizlik Konfransı işə başlayır. Bu ilki forumda təhlükəsizlik siyasəti sahəsində mütəxəssis olan 600 nəfər, o cümlədən 35 dövlət və hökumət başçısı, 80 müdafiə və xarici işlər naziri iştirak edəcək. Bir neçə yüksək çinli siyasətçinin iştirakdan imtina etməsinə baxmayaraq, bu ilki toplantı 50 ildən çox tarixi ərzində ən vacib və ən böyük konfrans hesab olunur. Fevralın 17-sinə kimi davam edəcək forumda iştirakçılar ənənəyə uyğun olaraq əsas aktual qlobal təhlükəsizlik məsələlərini müzakirə edəcəklər. Azərbaycanı iclasda Xarici İşlər Naziri Elmar Məmmədiyarov təmsil edir. Münhendə Sergey Lavrovun iştirakı ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü də gözlənilir. Fransa Prezidenti Emmanuel Macron Ermənistana rəsmi səfər edəcək, bunu Fransanın Ermənistandakı səfiri Jonathan Lakota deyib. Diplomat səfərin yaxın vaxtlarda baş tutacağını bildirsə də, dəqiq tarix açıqlamayıb. Xatırladaq ki, Emmanuel Macron sonuncu dəfə 4 ay əvvəl, 2018-ci ilin oktyabrın 11 və 12-sində İrəvanda keçirilən Frankofoniya samiti çərçivəsində Ermənistana səfər edib. Hindistan Pakistandakı səfirini müvəqqət olaraq geri çağırıb, bu barədə RIA Novosti Hindistan Xarici İşlər Nazirliyindəki mənbəyə istinadən yayıb. Bildirilib ki, qərar ötən gün Cammu və Kəşmirdə baş vermiş terror aktı ilə bağlıdır. Xatırladaq ki, adı çəkilən bölgələrdə partlayıcı qurğunun işə düşməsi ilə 45 nəfər ölüb. Hadisəyə görə məsuliyyəti Çayiş-e-Muhammed terror qruplaşması üzərinə götürüb, Hindistan həmin qruplaşmanın rəhbərinin Pakistanda məskunlaşdığını və bu ölkənin onu maliyyələşdirdiyini iddia etsə də rəsmi İslamabad ittihamları rədd edir. Əlverişsiz hava şəraiti Türkiyə yollarını iflic vəziyyətə salıb, ölkədə güclü qar yağması səbəbindən 281 kənd yolu bağlanıb. Ölkənin şərqində hava şəraiti ilə əlaqədar 159 yaşayış məntəqəsində məktəblərdə dərslər dayandırılıb, hava şəraitinin hələ bir neçə gün əlverişsiz keçməsi ilə bağlı xəbərdarlıq edilib. Moskvanın Peçetniki rayonunda Azərbaycanlıya məxsus restoranda 100-ə yaxın insanın iştirakı ilə kütləvi dava baş verib. Yerli mətbuatın məlumatına görə restorana daxil olan bir qrup şəxs müştəriləri küçəyə çıxmağa məcbur edib. Daha sonra atəş səsləri ilə müşahidə olunan dava başlayıb. İnsident zamanı təxminən 10 nəfər xəsarət alıb. Şahidlər bildirib ki, cinayətkarın məqsədi restoranın sahibi Yaşar Əliyevə hücum etmək olub. Kafedə baş verən silahlı qarşıdurma rayonun digər yerində də davam edib. Çeçenlərdən ibarət olduğu deyilən qrup azərbaycanlıların maşınlarını təqib edərək onları atəşə tutublar. Kafe ilə yanaşı obyektin sahibi Yaşar Əliyevin maşını da ciddi xəsarət alıb, ondan çox şəxsin saxlanıldığı bildirilir. Hadisəyə səbəb olaraq Azərbaycan millətini təhqir edən Əlixan adlı çeçenin tapılaraq üzr istədilməsi göstərilir. Bakıda təhlükəli yolların adları açıqlandı. Hansı yollara çıxarkən daha ehtiyatlı davranmalıyıq? Asan kommunalda Azər Işıqın göstərdiyi xidmətlər daha da asanlaşdırılacaq. Bu barədə qurumun perspektiv inkişaf və asan xidmətlə iş idarəsinin rəisi Elsəvər Rüstəmli məlumat verir. Bildirib ki, sahibkarlara xidmətlər sadələşdiriləcək və qoşulma üçün 20 gün müddətində yalnız 2 prosedur həyata keçiriləcək. 10 gün müddətində back office-də təşkil olunan texniki şura texniki şərti layihəni tam hazırlayır, tərtib eləyir və quraşdırmaya start verilir. Növbəti 10 gün müddətində qazıntı quraşdırma işləri yekunlaşdırılır və ikinci prosedur 20-ci günü, 19-20-ci günü artıq enerji təsisatın müəssisəsinin nümayəndəsi sahibkarın obyektinə gedir. Yəni sahibkar bir daha təkrar olaraq heç bir deyək ki, instansiyaya müraciət etməli olmur. Asan daha bir yeniliyə imza atır. Ölkəmizin hüdudlarından kənarda yaşayan vətəndaşlara göstərilən dövlət xidmətlərini asanlaşdırmaq üçün elektron portal yaradılır. Asan xidmət xaricdə yaşayan vətəndaşlarımız üçün səyyar xidmət göstərəcək. Bununla bağlı Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi ilə Diasporla İş üzrə Dövlət Komitəsi arasında qarşılıqlı əməkdaşlığa dair memorandum imzalanıb. Səyyar asan xidmətlərin göstərilməsini təşkil edəcəyik. Bu, düşünürük ki, xaricdə yaşayan soldaşlarımız üçün kifayət qədər xeyirli bir iş olacaqdır. Dövlətin
dəstəyi olacaqdır. Asan xidmət xaricdə yaşayan azərbaycanlılara müvafiq dövlət xidmətlərini elektron hökumət portalı vasitəsilə elektron qaydada göstərəcək. Eyni zamanda müvafiq sənədləri olmayanların sənədlərinin hazırlanma prosesi elektron portalda qeyd olunacaq. Bu günləri mən deyə bilərəm ki, biz artıq bu işi yekunlaşdırmışıq. Böyük ölkələrdə, Almaniyada, Fransada, İtaliyada, İsveçrədə, Ukraynada, Türkiyədə artıq işlər tamamlanıb və biz təxminən bu 10 ayda gördük ki, hansı problemlərlə deyək və yaxud da hansı sənədləşmə işləri ilə Azərbaycan vətəndaşları və yaxud da Azərbaycanlı olan, Azərbaycan vətəndaşı olmayan bizim soydaşlarımız dövlət qurumuna müraciət edir. Əməkdaşlıq istiqamətində xaricdə yaşayan azərbaycanlıların hüquq və qanuni mənafiələrinin daha etibarlı müdafiəsi, eləcə də Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasına yönələn maarifləndirmə işlərinin aparılması da nəzərdə tutulur. Asiman Aslanova, Gündüz Vaqifoğlu, Həmid Əhmədli, ayrı bir xəbər. Bakı şəhər Baş Dövlət Yol Polis İdarəsi paytaxtda ən çox qəza baş verən küçə və prospektlərin adlarını açıqlayıb. Bildirilir ki, yol qəzalarının sayı, insan tələfatı halları ötən illərlə müqayisədə azalsa da hadisələrin eyni ərazilərdə baş verməsi narahatlıq doğurur. Bu səbəbdən də aidiyyəti qurumlar həmin küçə və prospektləri müəyyən edəcək, yollarda qəzaların aradan qaldırılması üçün interaktiv xəritə hazırlanacaq. Ətraflı Nurlan Vilayətoğlu danışacaq. Bu kadrlar Babək prospektində qeydə alınıb. Ölümlə nəticələnən qəzadan sonra Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsədov mətbuata açıqlamasında ümumilikdə qəzaların ən çox Ziya Bünyadov, Heydər Əliyev, Qara Qarayev, Azadlıq, Neftçilər, Nobel, Moskva prospektində, habelə Buzovna, Maştağa yolu eləcə də kənar dairəvi yollarda və ölkə əhəmiyyətli magistrallarda baş verdiyini deyib. Ekspertlərin fikrincə hadisələrin səbəbləri təsdifatlandırılmalı, obyektiv və subyektivliyi müəyyənləşməli və bu səbəblərdən çıxış edərək əməli tədbirlər görülməlidir. Səbəb və amillər mütləq bilinməlidir. Həmin səbəb amillər ola bilsin sürücülərin, piyadaların, sərnişinlərin təqsir ucundandırsa, o səbəblər araşdırılıb onlara müəyyən müvafiq tədbirlər görülməlidir. Əgər obyektiv səbəblərdənsə, yəni yolun nişanlanma xətləri düzgün deyilsə, nişanlar azdırsa, ona müvafiq nişanlar yoxdursa, işıqforların düzgün işləməməsi baş verirsə, bunları mütləq nizamlamaq və düzəltmək lazımdır. Hadisələrin ilkin səbəbi sürücülərin sürət həddini aşması göstərilir. Araşdırmalardansa aydın olur ki, sürət həddi ilə yanaşı yol infrastrukturu, ərazinin ictimai funksionallığı və digər amillər də rol oynayır. Avtomobil qəzalarının ən çox yaşandığı yollardan biri də məhz Bakı dairəvi yoludur. Mütəxəssislər deyirlər ki, bu yolda baş verən hadisələr ən çox subyektiv səbəblərdən olur. Belə ki, sürücülər adətən magistraldakı sürət həddini qorumağa çalışırlar. Yəni, bölgələrdən gələn, rayonlardan gələn sürücülər bu yoldakı intensivliyi artıq nəzərə almırlar və ya unudurlar. Yoldakı kiçik bir maniyə isə yetir ki, qəzalar baş versin. Mütəxəssislər paytaxt ərazisindəki yolların müasir nəqliyyat planlaşdırılmasına uyğun gəlmədiyini bildirir. Bəzi yollarda yollar nə küçə yoluna, nə də magistral yola uyğun gəlir. Sadalanan prospektlər də belələrindəndir. Bakı şəhəri çox qədim şəhər olduğu üçün nəqliyyat planlaşdırılması modeli Bakı şəhəri üçün çox gərgin vəziyyətdədir. Məsələn, böyük dünya ölkələrində, böyük şəhərlərdə hər kilometrə düşən nəqliyyatın sıxlığı Bakı şəhərlərində, Bakı şəhərinə nisbətən çox müvafiqdir, yaxşıdır. O nəticəyə görə Bakı şəhəri ən geridə qalan deməli şəhərlərdən biridir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi bildirir ki, həmin küçə və prospektlərdə qəzaların aradan qaldırılması üçün interaktiv xəritə hazırlanacaq. Qeyd edək ki, 2018-ci il ərzində Bakı şəhər üzrə 619 nəqliyyat hadisəsi qeyd alınıb. Nəticədə 212 nəfər həyatını itirib, 529 nəfər isə müxtəlif dərəcəli xəsarətlər alıb. Nurlan Vilayətoğlu, Həmid Əhmədli, ayrı bir xəbər. Əziz tamaşaçılar, Xocasən-Lökbatan yolunun 11 kilometrli hissəsinin bərpası işlərinə start verilib. Burada təmir tikinti işləri çərçivəsində yol boyu 180 min kvadrat metrdən çox sahədə tam yeni və müasir yol infrastrukturu yaradılır. Başlanğıcını Respublikanın iki mühüm avtomobil yolu sayılan Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhədi avtomobil yolu ilə Bakı-Şamaxı-Yevlağ avtomobil yolunun kəsişdiyi ərazidən götürən və Bakı-Ələt-Qazax-Gürcüstan Respublikası ilə Dövlət Sərhədi avtomobil yoluna çıxışı təmin edən Xocasən-Lökbatan avtomobil yolu
Binəqədi və Qaradağ rayonları ərazisindən keçir və paytaxtın mühüm nəqliyyat arteriyası hesab olunur. Avtomobil yolu uzun illər istismar olunduğundan yolun hərəkət hissəsində çökmələr, sürüşmə xarakterli deformasiyalar əmələ gəlib. Məhz bütün bunlar nəzərə alınaraq hazırda yol boyu təmir tikinti işləri görülür. Hazırda yol boyu qazma dolma işləri görülür, daha sonra asfaltlanma işlərinə start veriləcək. Bundan başqa yol boyu piyada səkilləri də tam olaraq bərpa olunacaq. Oğlan yoxsa qız? Bəzi valideynlərin hamiləliyi bu sualla planlaşdırılması rəqəmlərdə əksini tapdı. Faiz göstəriciləri bir-birindən xeyli uzaqlaşdı. Səbəblər ARB xəbərdə. Əziz tamaşaçılar, bu il tələbələrə verilən təqaüdlərin məbləği artırılacaq. Bu, həm dövlət, həm də özəl universitetlərdə təhsil alan tələbələrə şamil olunacaq. Bunu jurnalistlərə açıqlamasında Təhsil Naziri Ceyhun Bayramov bildirib. Nazir vurğulayıb ki, bu 20%-ə yaxın artım deməkdir. Martın 1-dən ali təhsil ocaqlarında oxuyan tələbələrin minimum təqaüdü ən azı 75 manat təşkil edəcək. Daha yüksək təqaüd almaq üçün isə can atmaq lazımdır. Bunu Təhsil Naziri Ceyhun Bayramov deyib. 51 baldan daha yüksək göstərici göstərənlər üçün 75 manat, 71-100 bal arası olanda 110 manat, 91-100 bal arası olanda 130 manat. Bu, bakalavriyat səviyyəsində, magistratura səviyyəsində isə müvafiq olaraq 80, 120, 145 manat kimi müəyyən edilmişdir. Adlı təqaüdlər həm Ali Təhsil Məhsillərində, həm Azərbaycan Milli Elmlər Akademiyasında verilən adlı təqaüdlərin məbləği 170 manat müəyyən edilmişdir. Prezident təqaüdü 210 manat məbləğində müəyyən edilmişdir və doktorantura pilləsi üzrə fəlsəfə doktoru hazırlıq proqramları üzrə doktorantlara 180, elmlər doktoru hazırlıq proqramları üzrə doktorantlara 300 manat kimi müəyyən edilmişdir. Ali məktəblərdə dövlət hesablı yerlərin sayı 12.324-dən 20.500-ə çatdırılacaq. Bu da dövlət sifarişli yerlərdə 65%-dən çox artım deməkdir. Növbəti illərdə də müsbət tendensiya davam edəcək. Nazirin sözlərinə görə növbəti il üçün dövlət sifarişli yerlərin sayı 42% olacaq. Ötən il 2018-19-cu akademik il üçün dövlət sifarişli yerlərin sayı 12.324 idi. Və belə olan təqdirdə növbəti ilin nəzərdə tutulmuş ümumilikdə ali təhsil müəssisələrində proqnoz yerlərinin sayına biz nəzər yetirsək, təxminən 42% dövlət sifarişi yerləri təşkil edəcək. Müqayisə üçün qeyd edim ki, bu il bu rəqəm 27%. Yalnız bir il ərzində siz görürsünüz ki, nə qədər ciddi bir artım getdi. Nazir həmçinin yeni tələbə kredit sisteminin yaradılması ilə bağlı sənəd layihəsinin yaxın zamanda hökumətə təqdim ediləcəyini də bildirib. 2019-2020-ci akademik ildə artıq ölkəmizdə işlək mexanizm olaraq müvafiq normativ hüquqi aktlar qəbul olunmaq şərti ilə artıq biz daha geniş formatda dövlət dəstəyi instrumentləri istifadə edilməklə bir tələbə kredit sistemini tətbiq edə biləcəyik. Qeyd edək ki, ali təhsil müəssisələrində müvəffəqiyyət göstəriciləri əsasında dövlət hesabına maliyyələşən təqaüd yerlərinin sayı martın 1-dən 30% artacaq. Vüsal Lalayev, Namiq Abdullayev, Simnarə Həmidqızı, ARB Xəbər. Yeri gəlmişkən, fevralın 17-sində Respublikanın 23 şəhər və rayonunda ilk peşə ixtisas təhsili müəssisələrinin sonuncu sinifdə təhsil alan şagirdləri üçün buraxılış imtahanı keçiriləcək. Dövlət İmtahan Mərkəzinin məlumatına görə prosesə 3432 şagirdin qatılacağı nəzərdə tutulur. Saat 11-də başlayacaq imtahan binasına şagirdlər 15 dəqiqə əvvəl gəlməlidirlər. Bundan sonra məktəblərdə texnologiya, hərbi idman kimi dərslərlə yanaşı təhsil robotları məşğələləri də keçiriləcək. Bu səbəbdən bu gün paytaxt məktəblərin birində şagirdlərə robotlarla bağlı media tur keçirilib, şagirdlər robotlarla tanış olub, hətta onları özləri yığmağa öyrəniblər. Təhsil Nazirliyinin tapşırığına əsasən artıq ölkənin bütün məktəblərində təhsil robotları məşğələləri keçiriləcək. Bu dərslərdə uşaqlar həm robotlarla tanış olacaq, həm də onları birbaşa özləri düzəldəcəklər. Nazirlik bildirib ki, orta məktəblərdə belə bir yenilik etməsində məqsəd uşaqlarda texnologiya olan marağı artırmaqdır. Şagirdlər isə nəinki təhsil robotlarına maraq göstərir, həmçinin onların düzəldib işə salınmasında yaxından iştirak edirlər.
Bir-birimizə kömək eləyə-eləyə belə yaxşı bir belə deyək, robot kəşf elədik, belə deyim də. Elə olurdu ki, biraz çətinliklər var idi. Ona da girib bir internet sitəsində biraz baxırdıq və məlumat alıb gəlib bir-birimizə məlumat verirdik. Və ümumi bir yerdə kəşfiyyə eləyə gəlib belə bir şey yarada bildik. Bu məşğələlərin keçirilməsi üçün sinif otaqlarına Lego Education təhsil sisteminə uyğun tərtibat da verilib. Robot dərsləri, informatika, fizika və riyaziyyat müəllimləri təlimlərdə iştirak etdikdən sonra şagirdlərə tədris edirlər. Demək olar ki, bu layihədə şagirdlər konkret, praktik bacarıqlara yiyələnirlər və şagirdlər öz fantaziyalarını, xəyallarını praktik bacarıqları sayəsində, praktik bacarıqlarla tətbiq etməsi onlar üçün böyük nailiyyətdir. Elm və texnologiyalara olan marağı artırmaq və təhsil robotlarından istifadə edərkən yaradıcı, orijinal düşüncə bacarıqlarını inkişaf etdirmək məqsədi ilə şagirdlər üçün beynəlxalq yarışlarda iştirak etmək imkanları da yaradılır. Təcrübə göstərir ki, gördüyünüz kimi təhsil robotlarından istifadə gündəlik məktəb həyatına müəyyən bir yaradıcılıq, innovasiya gətirmiş olur və eyni zamanda şagirdlər təhsil robotlarından istifadənin yalnız informatika fənni üzrə deyil, burada fizika, riyaziyyat və digər fənlərin də əlaqəsini öyrənərək tətbiq edirlər. Bu da fənlər arası inteqrasiyaya zəmin yaratmış olur. Təhsil Nazirliyi son 2 ildə Bakı, Sumqayıt, Lənkəran və Mingəçevir şəhərlərində 20 ümumtəhsil müəssisəsini təhsil robotları ilə təmin edib. Bu robotlar növbəti illərdə Respublikanın bütün bölgələrindəki məktəblərdə təchiz olunacaq. Günnar İlqarqızı, Bağır Kərimov, ARB Xəbər. Kişilərlə qadınların nisbəti ayrı-ayrı ölkələrdə təbii ki, müxtəlif. Oğlan uşaqlarına üstünlük verən, məsələn, Çin Xalq Respublikası kişilərin qadınlardan çoxluğuna görə dünyada birincidir. Bu ölkədə kişilərin sayı ilə müqayisədə 79 milyon qadın çatışmır. Azərbaycanda da son illərdə yeni doğulan körpələr arasında oğlanlar üstünlüyü təşkil edir. Bəs körpələr arasında qız uşaqlarının sayının azalmasının səbəbi nədir? Bunu növbəti sürətimizdən biləcəyik. Ötən ilin yanvar-noyabr aylarında Azərbaycanda dünyaya göz açan 127.681 körpədən 53,4% oğlan, 46,6% isə qız uşaqlardır. Dünya təcrübəsi isə göstərir ki, yeni doğulan oğlan və qız uşaqları arasında faiz nisbəti 49-51 olmalıdır. Artıq bir neçə ildir ki, Azərbaycanda yeni doğulan körpələr arasında oğlan uşaqlarının faiz nisbəti çoxluq təşkil edir. Ekspertlərin fikrincə artımın əsas səbəbi subyektiv amillərin, yəni konkret, İnsan müdaxiləsinin göstəricisidir. Əgər 90-cı illərdən əvvəl Azərbaycanda nəsil vermə əmsalı bir ailəyə, bir anaya görə 5 uşaq idisə, hal-hazırda bu 1.9-a, yəni 2 uşaqdan da aşağı düşüb. Yəni 2 uşaq dünyaya gətirdiklərinə görə ikincisinin mütləq oğlan olmasını istəyirlər, əgər birincisi qızdır. Ona görə də faktiki olaraq Azərbaycanda 114-110-a nisbət çox təhlükəli rəqəmdir və belə gedərsə bu gələcəkdə Azərbaycanın demografik gərginliyi yaşada bilər. Dünyanın bir çox yerlərində, xüsusən də şərq ölkələrində bu problem mövcuddur. Təcrübə göstərir ki, mübarizənin ən uğurlu yolu və forması maarifləndirmədir. İnzibati qaydada şübhəsiz ki, tədbirlər görülməlidir. Amma burada insanların tibbi və dini baxımından maariflənməsinin də böyük əhəmiyyəti var. Əgər orada hər hansı bir sosial göstəriş yoxdursa və hər hansı bir tibbi göstəriş yoxdursa, bu halda hamiləliyin pozulması qayda pozğunluğudur. Hamiləlik pozulmasının da qarşısını almaqda bütün dünyada abortların sayının azalmasında əsas rol ailə planlaşdırılması üsullarının təbliğ olunmasıdır. Yəni, bugünkü gündə dünyada mövcud olan bütün hamiləlikdən qorunma vasitələri Azərbaycanda mövcuddur. Sadəcə olaraq xanımlarımızın bu üsullardan istifadə etməklə arzu olunmaz hamiləliyin əvvəlcədən qarşısının alınmasını daha məqsədə uyğun hesab edirəm. Abortlarla mübarizə aparmaq üçün artıq qanun layihəsi də hazırlanıb. Reproduktiv sağlamlığın qorunması haqqında qanun layihəsində xüsusi müddəalar var. Burada ultrasəs müayinəsi ilə uşağın cinsiyyətinin öyrənilməsinin qadağan olunması, hamiləliyin pozulmasının bir ginekoloqun qərarı ilə deyil, konsiliumun qərarı ilə həyata keçirilməsi, eyni zamanda bu qanun pozulmasına görə cinayət və inzibati məsuliyyətə cəlb olunma kimi məsələlər öz əksini tapır. Layihənin Milli Məclisin yaz sessiyasına müzakirəyə çıxarılacağı bildirilir. Sabir Bilalov, Feruz Rasimoğlu, ARB Xəbər. İqtisadi İnkişaf Nazirliyinin Sahibkarlığın İnkişafı Fondunun sahibkarlarla ilin ilk işgüzar forumu Tovuzda keçilib, forumda ötən ilin rəqəmləri açıqlanıb. 2018-ci ildə 999 layihə üçün 160 milyon manat güzəşli kredit verilib.
Bu kreditlərin 64% regionların, 70% aqrar sektorun payına düşüb. İqtisadi İnkişaf Nazirliyinin Sahibkarlığın İnkişafı Fondunun İşgüzar Forumuna qatılan Tovuz və ətraf rayonlardan olan sahibkarların təklif və müraciətləri tək-tək dinlənildi. 21 sahibkara 821 min manat güzəşli kreditin verildiyi tədbirdə fermerləri maraqlandıran məsələlərə aydınlıq gətirildi. Girov təminatının seçilməsi məhz fondla əməkdaşlıq edən müvəkkil kredit təşkilatının öz səlahiyyətində olan məsələdir. Hər bir sahibkarın bu güzəşli kreditin əldə olunmasında əsas məsələ onun özünün öz təsərrüfatını, real təsərrüfatını daha real şəkildə əsaslandırmaq və öz etibar və inamını qazanmaqdır ki, bu da bir çox hallarda girovdan daha öndə gələn bir məsələdir. Sahibkarlar tərəfindən kifayət qədər müraciətlər oldu və biz də öz səlahiyyətlərimiz çərçivəsində həmin müraciətlərə dəstək olmağa və köməklik göstərməyə çalışacaq. Forumda Tovuz rayonunun iqtisadi potensialına uyğun kənd turizmi layihələrinin kartofçuluq, cins heyvandarlıq və arıçılıq təsərrüfatlarının meyvə emalı müəssisəsinin yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı da olub. Bugün verilən kreditlər sayəsində həyata keçiriləcək layihələr 40-dan çox iş yerinin açılmasına səbəb olacaq. Ötən il fondun verdiyi kreditlər hesabına isə 9 min insanı işlə təmin etmək mümkün olacaq. Əziz tamaşaçılar, Novruz bayramından əvvəl paytaxtda kənddən şəhərə adlı yarmarka keçiriləcək. Yarmarka martın 15-dən 21-inə qədər 28 may metrosunun yaxınlığında baş tutacaq. 110 fermer yarmarkada tam ödənişsiz iştirak edə biləcək. Yarmarkaya qoşulmaq istəyən fermerlər bugündən martın 7-sinə qədər Dövlət Aqrar Ticarət Şirkətinin rəsmi saytı vasitəsilə qeydiyyatdan keçməlidirlər. Bundan başqa fermerlər olduqları rayonda yerləşən Dövlət Aqrar İnkişaf Mərkəzinə də müraciət edə bilərlər. Yarmarkada Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyası fəaliyyət göstərəcək. Martın 15-dən etibarən bir həftə ərzində baş tutacaq yarmarkada vətəndaşlar ekoloji təmiz, təbii və keyfiyyətli kənd təsərrüfatı məhsulları əldə edə biləcəklər. Yarmarkanın keçirilməsində əsas məqsəd həm paytaxt əhalisinin kənd təsərrüfatı və ərzaq məhsullarına artan tələbatının daha dolğun ödənilməsi, həm də istehlakçıların seçim imkanlarının artılması, eyni zamanda süni qiymət artımının qarşısının alınmasıdır. Və salam, hörmətli tamaşaçılar. Bugünə və bu həftəyə RBTV-nin efirində mənim təqdimatımda olan son xəbər buraxılışını izlədiniz. Mən sizinlə təbii ki, gələn həftəyə qədər sağollaşıram. Olur ki, sağ olun, salamat qalın, amma bizi izləməyə mütləq davam edin.